Abdullah, bir sıra politologlar ve siyasiler qeyd edirlər ki, Azərbaycan mart-aprel aylarında, bu il mart-aprel aylarında antiterror əməliyyatlarına başlayacaq Qarabağda. Buna nə ehtiyac var və beynəlxalq güclər buna imkan verərmi? O politologlar onun nəyin əsasında deyirlər, mən bilmirəm. Mən heç bilirəm ki, hər halda mart-aprel aylarında belə bir əməliyyatlara ehtiyac yoxdur. Bilirsiniz ki, bölgədə monitor mərkəzi fəaliyyətə başlayıb. Orada aktiv şəkildə bizim türk qardaşlarımız hərəkət edirlər. Arxalarında Azərbaycan ordusu durub. Yəni monitor mərkəzinin mühafizəsi Azərbaycan ordusunun üzərindədir və yaxından kifayət qədər bizim hərbi potensialımız var. Və bu məqamda mart-aprel aylarında antiterror əməliyyatı başlanan demək, mən hesab edirəm ki, reallığa qətiyyən uyğun gəlməyən bir şeydir. Biz tələb edirik, erməni silahlıları əraziden çıxardılmalıdır. Özü də tək tələb eləmirik. Artıq türk qardaşlarımızla bir yerdə tələb edirik. Çünki bu bəyanatın tələbidir. Və bəyanatı nəzarət eləmək də monitorik mərkəzinin səlahiyyətlərinə daxildir. Ona görə də mən hesab edirəm ki, biz birlikdə müəyyən şeyləri tələb eləməliyik. Silahlılar oradan çıxardılmalıdır. Orada silahlı qalmamalıdır. Və ondan sonra da lazım addımlar atılmalıdır. Ancaq bunun üçün Azərbaycan antiterror əməliyyatına başlamalıdır mı? Hələ mən hesab edirəm ki, bu barədə danışmaq çox tezdir. Abdullah müəllim, yəqin siz qondarma rejimin başçısı Arayik Artunyanın Facebook paylaşımlarını görürsünüz. O qeyd edir ki, Xankəndində Azərbaycan bayrağı dalğalanmayacaq. Görünür ki, qarşı tərəf, yəni düşmən tərəfi məğlubiyyəti qəbul etmək istəmir və yeni bir müharibəyə başlamaq istəyir. Yəni belə hallar nə dərəcədə realdır? Bu reallıq bundan ibarətdir ki, bunlar revanş istəyinlə yaşayırlar. Bu faktdır. Yəni bu inkar olunmaz bir şeydir. Yollar axtarırlar. Dərk eləyirlər ki, özlərinin o gücü yoxdur. Müttəfiqlər bu işi onların yerini görəcək qüvvələrə axtarırlar və təbiidir ki, əsas da güvəndikləri Rusiyadır. Və Rusiya da qəti şəkildə onlara deyir ki, revanş istəyinizdə mən sizin yanınızda yoxam. Mənə ümid eləməyin. Ancaq yenə də bunlar da dayanmayıblar. Bunlar hakimiyyəti dəyişir, Rusiya meyilli kimisə hakimiyyətə gətirməyə çalışırlar ki, bəlkə onun vasitəsilə Rusiyanı bu proseslərə qoşmaq mümkün olsun. Ona görə təbiidir ki, bu revanş istəyi var və biz buna hər an hazır olmalıyıq. Arxayınlaşmağa haqqımız yoxdur, ordumuzu biraz da möhkəmləndirməliyik, ordumuza ayrılan vəsait biraz da artırılmalıdır, əskərlərimizə qayğı biraz da artırılmalıdır. Biz hər dəqiqə bu məsələyə hazır olmalıyıq. İndi görürsünüz, onlar hətta pilotsuz uçuş aparatları istehsalına başlamaq istəyirlər. Yəni, o sahədə ki, bunların geriliyi var, düşünürlər ki, bəlkə bu sahədə geriliyi aradan qaldırıb, bu istiqamətdə də bir şey eləmək mümkündür. Biz arxayınlaşa bilməliyik. Arxayınlaşmaq haqqımız yoxdur, çünki bizim belə bir mənfur borcumuz var. O bəyanatlara gəldikdə isə, bu məsuliyyətsiz adamların verdiyi bəyanatlardır. Yəni, siyasətdən tam uzaq adamlardır. Bilirsiniz ki, yenə də deyirəm, hərbi əməliyyatlar başlayanda həmin o Arayik Artunyanın verdiyi birinci bəyanat nə oldu? Gedirəm cəbhəyə, Azərbaycanlılar diz çökdürməyə. Kim diz çökdü? Bu cür hərbi zorba, bu cür səviyyəsizliyi, o 90-cı illər təfəkkürü. Elə bilirlər ki, hərbi zorba ilə nəsə eləmək olar? Ən müasir texnikaların vuruşduğu bir yerdə, o döyüş əməliyyatlarında onların iştirak elədiyi bir dövrdə hərbə zorbanın bu erməni həyatsızlığının heç bir təsiri yoxdur. Bir də ki, öz təbiidir ki, ermənilərə ürəkdirək bilmək, sınmış erməni cəmiyyətində müəyyən qədər ümidlər yaratmağa çalışırlar. Mən şəxsən Arutinanın da, Balasanyanın da o verdiyi bəyanatları ciddi qəbul eləməyin, əleyhinəyən. Bunlar məsuliyyətsiz adamlardır. Bunlar yalnız bizim cəmiyyətdə müəyyən narahatçılıq, narazılıq yaratmağa çalışırlar. Və biz onları ciddi qəbul eləməməliyik. Robert Kosaryanın Ermənistanda hakimiyyətə gəlməsi gözlənilir və burada maraqlı qüvvələr də görünür. Hakimiyyətə gələrsə proseslər əksinə dəyişə bilərmi? Elə ciddi dəyişini gözləmirəm. Birinci, onun hakimiyyətə gələcəyinə mən inanmıram. Çünki erməni cəmiyyətində ona kifayət qədər nifrət var. Nifrət kifayət qədər qəzəb var. Şansı nədir? Onun Rusiya ilə yaxınlığı faktoru var. Rusiya prezidentindən müəyyən yaxın münasibətləri var. İkincisi də bu güya qalib prezident kimi tarixə düşüb. Yəni onun dövründə ermənilər müəyyən qədər əraziləri işğal eləmişdilər. Ancaq hamı bilir ki, o əraziləri ermənilər işğal eləməmişdilər və o qələbələrin kaçırənə heç bir adət yoxdur. Bizim torpaqların
işgal olmasının esas sebepkarı oldu ki Ruslar Ermeniler tarafında vuruştular ve otomalar işgal edildiler. Ona göre de ben hesap edemiyorum ki Kaserya'nın gelmesi regionda neyse değişebilir. Regionda çok ciddi prosesler gelir. Çok ciddi değişiklikler başlıyor. Türkiye regiondadır. Ona göre isteyirsiniz Kaserya'nın gelsin, isteyirsiniz Sarkisya'nın gelsin, farkı yoktur. Hepsine değişebilmez. Ancak tabii ki biz ayrı olmalıyız. Biz dikkatli olmalıyız, biz prosesleri dikkatle istemeliyiz. En esası bizim her birimiz siyasi meselelere çok ciddi yanaşmalıyız. Mesuliyetsiz beyanatlara, mesuliyetsiz adamlara meydan vermemeliyiz. Bu dakika bizim səhv eləmək haqqımız yok. Cəmiyyət olarak. Avtomobil Rusiyada proseslər hər gün daha da şiddətlənir və Navalnyaya görə etiraz aksiyaları keçirilir. Bu aksiyaların və Rusiyada olacaq hakimiyyət dəyişikliyinin Azərbaycana hansı təsirləri ola biləcək? Birinci Navalnyaya siyasətçi deyil. Bir blogerdir və çox deyək ki, ziddiyyətli bəyanatlar verən bir blogerdir. O qədər siyasi məsələlərdən də başı çıxmır. Nə dediyini özü də bəzən anlamır ki, nə danışır. İkinci Rusya böyük dövlətdə bir Navalny kimisinin gəlib Rusiyada hakimiyyət dəyişdirməsi çox çətin məsələdir. Qeyri-mümkündür. Bunlar hətta hakimiyyət əlində saxlamaq üçün minlərlə insanın qırılmağına da gedərlər ki, bilirsiniz ki, böyük bir hərbi güc var bu sahədə. Hakimiyyəti qorumaq üçün qvardiya var, başqa potensial var və başqa güclər var. Ona görə düşünmək ki, Navalny hərəkatı, onun çəkdiyi hansısa film, Rusiyada hakimiyyət dəyişikliyinə gətirib çıxardırlar. Mən heç bilmirəm ki, bu biraz sadəlövhlükdür. Rusiyada hakimiyyət dəyişə bilər və çox güman ki, dəyişəcək. Ancaq bu Navalny hərəkatından inanmıram bağlı olsun. Və ən maraqlısı budur ki, bəziləri Azərbaycanda ümid edirlər ki, Navalny orada bəlkə hakimiyyətə gələr və onun da təsiri Azərbaycana keçir və Azərbaycanda da Navalny-ə bənzər adamlar hakimiyyətə gələ bilərlər. Xam xəyallar. Navalny hakimiyyətə gəlməyəcək, buna əmin olsunlar. Hətta elə bir şey olsa da, onun Azərbaycana elə bir ciddi təsiri ola bilməz. Azərbaycan kifayət qədər güclü dövlətdir, müstəqil dövlətdir. Azərbaycanda hakimiyyətə gəlmək istəyən adamlar xalqla işləməlidirlər. Xalqın dəstəyini qazanmalıdırlar, xalqı ağıllı başlı söz deməlidirlər. Və xalq inandırmalıdırlar ki, mən səni başqa bir həyata aparmaq istəyirəm və buna mənim potensialım var. Çıx inandır. Əvvəl deyirdilər ki, dövlət televiziyasında bizi buraxmırlar, bizi çıxış edə bilmirik. İndi dünya dolu televiziyadır, internet kanalları var. Niyə bizim kanallarda işləri çıxış edə bilmirlər? Niyə Azərbaycanda fəaliyyət göstərən kanallara çıxmaq istəmirlər? Niyə debatlarda iştirak edə bilmirlər? Çünki deyəcək sözləri yoxdur. O xalqı arxalarınıza aparmaq gücü yoxdur. Və o qədər suallar çıxır ki, onlar danışanda. O suallara cavab vermək potensial yoxdur. Ona görə də burada xaricdən köməyə ümid eləmək, Rusiyada hakimiyyət dəyişikliyinə ümid eləmək ki, Rusiyada hakimiyyət dəyişər, bəlkə bizə də gün doğar. Bunlar xam xəyallardır. Bu fikirlərdən çəkinsinlər, öz üzərlərində işləsinlər və çalışsınlar xalqı inandıra bilsinlər ki, mən gələrəm və vəziyyəti dəyişərəm. Sənin həyat şəraitin dəyişərsən, daha yaxşı yaşayarsan, sənin daha demən, gözəl günlərə mən çatdıra bilərəm. Bax, buna inandıra bilsələr, hakimiyyətə gəlmə şansları var. İnandıra bilərlərmi? Mən inanmıram. Ağlamda artıq Rusiya və Türkiyə sülh məramlarının birgə monitoring mərkəzi fəaliyyətə başlayıb, işə düşüb. Nələr dəyişəcək? Bu çox ciddi bir addımdır. Və bizim uzun müddət gözlədiyimiz bir addımdır. Bilirsiniz ki, Rusiya tərəfi də təbii ki, ermənilər də çox çalışdılar ki, monitoring mərkəzi mümkün qədər münaqişə zonasından uzaqda olsun. Gəh Gəncəni təklif elədilər, gəh Bərdəni təklif elədilər. Ancaq deməli, monitoring mərkəzi münaqişə zonasının lap yaxınlığında, haradasa Xankəndinlə onun arası 30 kilometrdir təqribə. Və belə bir nəzarət, deməli, monitoring mərkəzi yaradıldı. Ən yüksək səviyyədə bilirsiniz ki, həm Türkiyə tərəfindən, həm Rusiya tərəfindən generallar rəhbər edir, 60 nəfərlik heyətə və açılışda Türkiyə Müdafiə Nazirinin mavini Yunus Emre Qarasumanoğlu yaxşı bir söz dedi. Dedi ki, bizim əsas işimiz, deməli, ateşkəsin pozulması hallarına nəzarət eləmək, onları qeydə almaq və onların aradan qaldırılmasına tədbirlər görməkdir. Ümumiyyətlə, monitoring mərkəzinin işi razılaşmaları səmərəli nəzarəti təmin etməkdir. Və bundan sonra
Bizim istenilen problemimiz olanda, istenilen narazılığımız olanda bir şey bilirik ki biz orada Türk kardeşlerimiz var ve onlar en kırda şeyleri de nezaret altında saklayınlar ve ona göre de biz tabii ki öz narazılıklarımızı hem onlara hem Rusyalı demeli monitör merkezinde temsil olanlara çatdırmalıyız. Değişiklikler var mı? Tabii ki var. Tabii ki var. Tabii ki Ermeniler haddinden artık narazıdırlar ki Türkler orada faaliyete başladılar ve bilirler ki bundan sonra onların diye ki müeyyen adımlar artması gayri mümkün olacak. Yeri gelmişken bilirsiniz ki Fransa'dan gelen heyeti de Rus sümeranları bırakmadı bu defa. Ve bunu tabii ki monitör merkezinin faaliyetiyle alakalendirmek olmaz. Bu Moskva danışıklarının neticesinde atılmış adımdı. 11 Yanvar'da biz Azerbaycan Prezidenti Moskva'da bu meseleleri keskin koydu. Ve ben hesap edirim ki hala bundan sonra da bu cür adımların biz şahidi olacağız ve bundan sonra da görecek ki halkımızı narahat, narazı salan, halkımızı narahat edeyen məqamlar adım adım aradan kaldırır.